Salam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir, her birinizi xoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbət ölkədə yaşayan qardaşbacılara salamlayırıq. Bu günləri Gəncə şəhərindən qismət məhəbbət qardaşların yəhərlərini çəkirik. Bütün bölgələrimizə çatdırılma qismət məhəbbət qardaş tərəfindən həyata keçirilir. Pərəkəndə satışlarımız da var. Nə istəsəniz var. Yəhərlər deməli 80 manatdan başlayır. Düz 1500 manata kimi yəhərlər var. Gördüyünüz kimi nə istəsəniz yəni var. Bax bu sapoq neçədir? O sapoq deyil, o xudam sapoqdur. Ha. Koryadan bir. Aha. 100 manat. 100 manatdır. 41 razmiyyədir. 41 razmiyyədir. Bir də burada sizin... Sən ayağın neçə razmiyyədir? Sənin ayağın neçə razmiyyədir? Sənin ayağın razmiyyədir nədir? Ya bax. Ağzından xudam dəri də bu. Deməli nə istəsəniz? Qismət məhəbbət qardaşların. Yəhər. Nə istəsəniz var da, nə istəsəniz? Hal-hazırda gördüyünüz kimi yəhərlər də ki burada. Qaqa, gəl yəhərlərin qiymətini denəm. Gözəl qaqam. Gəl yəhərlərin qiymətini denəm bir dənə. Salam, salam. Gördüyünüz kimi bu günləri. Qaqa, gəl bunların qiymətini denən. Yəhəriniz? Birinci yəhər 300 manat, hər şey. İkinci? Hər şey. Yəhərlərimiz 80 manatdan başlayır. Ağzı. Əlaqə nömrələrini denən bax. Əlaqə nömrə deyil. Əlaqə, bax yəhərlərin qiymətini denən əlaqə nömrə. Burada 350 manat. Aha. 350. Aha. 250. Nədə 80 manatdan başlayır. 80 manatdan. Bax bu yastıqlar da ki... 25 manat. 25 manatdır. Əlaqə nömrəsini denən bizə. 055. 055. 572. 572. 78-82 070 625 26-26 O birisi nədir? O birisi 099 099 625 26-26 Xeyirli bazar olsun. Ya buraya. Ben prosti yandım. Ya dediğimiz gibi bütün bölgelere kısmet muhabbet kardeşler. Yani yol pulları bu kişilerdi. Siz sipariş edin gerisini. Bu qardaşlar hamısını həyata keçirəcək. Bütün bölgələrimizə də çatdırılma pulsuzdur. Azərbaycanın istənilən bir nöqtəsinə, yəni yol pullarımı kişilər verir. Hal-hazırda indirimlər də var. Nə istəsəniz var. Gördüyünüz kimi. Boynduruqdur, tərələrdir, baltalardır. 80 manatdan başladı yəhərlər. 80 manatdan 1500-ə qədər. Əlaqə nömrələr orada qeyd olunubdur, deyilibdir. Yəni siz sipariş edin. Qismət məhəbbət qardaşlar, yəni bütün arzularınızı, niyyətlərinizi yerinə yetirəcək. Allah xeyir versin. Alana va, satana va. Bizdən çəkib göstərməkdir, gerisi siz izləyicilərimizin boynunadır.
Asas oldukça siz sipariş edeyim. Videomuzu yavaş yavaş yeşillaştıracağız güzel kardeşler. Hal hazırda ne isteseniz buradan elde edebilirsiniz. Bugünlük bu kadar. Allah'a emanet. Bize tanıdım her gün. Oldu değerli izleyiciler, değerli kardeşler, değerli bacılar. Bizden çekip göstermek. Gerisi sizlerin doğumda.